Vahid müəllim, hökumət bundan əvvəlki illərdə xüsusən kənd təsərrüfatına önəm bildirirdi, pambıqçılıq sahəsində kifayət qədər irəliləyişə nail olduqlarını bildirirdi. Sizcə hökumətin açıqladığı rəqəmlər, gözləntilər əvvəlki illərdə özünü doğrultdumu? Bilirsiniz, ümumiyyətlə 2015-ci ildə hökumət vəziyyətin gərgin olduğunu anladı və qeyri-neft sektorunun inkişaf etdirilməsi haqqında bir neçə sənəd imzaladı. Deyək ki, orada kənd təsərrüfatından bağlı fərmanlar, sərəncamlar verildi və kifayət qədər böyük həcmdə maliyyə resursları ayrıldı. Ancaq bunun müqabilində biz elə həmin ildən də kənd təsərrüfatında çox ciddi geriləmələrin olduğunu şahid olduq. Yəni, bunlar sərəncamla, ondan sonra müxtəlif sənədlərlə bu sahəni inkişaf etdirmək fikrinə düşmüşdülər. Bu da real deyildi. Ona görə ki, sahədə problemlər ciddidir və o problemlər öz həllini tapmalıdır. İlk növbədə problem idarəçiliklə bağlıdır. İdarə edənlərin qeyri-peşəkarlığınla bağlıdır. Hakimiyyətdə bu sahəyə məsul olanların bu sahədən bixəbər olmağınla bağlıdır. Yəni, neçə ki, Azərbaycanda qeyri-peşəkarlar bu sahəyə rəhbərlik edir, bu sahədə siyasət yürüdür, bu sahədə deməli, geriləmələr davam edəcək. Və nəticədə nə oldu? İndi pambıqçılıqla bağlı konkret sual edirsiniz, suala cavab verin. Bəli, uzun müddət pambıqçılıqda geriləmələr var idi. Xüsusən, ümumi pambıq istehsalında. Pambıq istehsalı düşmüşdü 33 min tona. Ancaq məhsuldarlıq isə bu sahədə nisbətən yüksək idi. Bunlar 2016-cı ildə deməli, sahəni genişləndirdilər və təxminən 87 min ton il ərzində pambıq istehsal etdilər. Ancaq məhsuldarlıq 2,2 deməli sentner düşdü aşağı. Əgər əvvəllər 19 sentner hər hektarda məhsul istehsal olunurdursa, 2016-cı ildə bu göstərici düşdü 17 sentnerə. Sonra nə baş verdi? Keçən il, yəqin xatırlayırsınız, İlham Əliyev deməli vurğuladı ki, biz pambıqçılığın inkişafı üçün hər ildə 100 milyonlarla dollar vəsait xərcləyirik, yəni xərcləmişik, xərcləyirik və xərcləməkdə davam edəcəyik. Bunu o vaxt demək olardı ki, bu sahə deməli, bizim kəndlilər üçün, fermerlər üçün cəlbedici olsun, maraqlı olsun. Bu da o vaxt olar ki, onlar istehsal etdiyi məhsul tələb olunsun, yəni onlara gəlir gətirsin. Məhsul rəqabət qabiliyyətli olsun, məhsuldarlıq yüksək olsun, məhsulun xərci az olsun. Ancaq bunlar bunu nəzərə almadan ümumi deməli, istehsalı artırmaq fikrinə düşmüşdülər. Hətta 500 min tona çatdıracaqlarını vəd etmişdilər və tədbirlərin birində İlham Əliyev demişdir ki, biz gələn il, yəni 2017-ci ildə, bizim üçün indi keçən il, hər hektardan məhsuldarlığı 40 sentinerə çatdıracaq. 35, hətta 40 sentinerə çatdıracaq. Bilirsinizmi, reallıqda necə oldu? Deməli, keçən il, baxmayaraq ki, bunlar 207 min ton məhsul istehsal etdilər. Ancaq hər hektardan məhsuldarlıq 15,1 sentiner oldu. Yəni, əvvəlki ildən də hər hektara görə 200 kiloqram az məhsul əldə olundu. Və bunun nəticəsində kəndlilər, fermerlər çox ciddi zərərə məruz qaldı. Bizim hesablamalarımız göstərir ki, ümumi ölkə üzrə deməli 10 milyon manat dəyərində bu sahə ilə məşğul olan kəndlilər, fermerlər zərərə məruz qalıb. Yəni, indiki bazar iqtisadiyyatı dövründə bu sahə fermerlərə gəlir gətirmədi. Yəni, bu da o deməkdir ki, artıq bunların apardığı pambıqçılıqla bağlı siyasət tənəzzülə uğradı. Yəni, fiaskiya uğradı. Bu da ondan xəbər verir ki, hökumət düşünülməmiş siyasət yürüdür və əvvəlcədən bu sahə ilə bağlı aparılan proqnozlar tamamilə yanlış idi.
Hətta bir müddət biz bunlardan debata da çıxmışdıq, bunların mütəxəssislərlə və əvvəlcədən xəbərdarlıq etmişdik ki, bunlar bu sahədə nəyəsə nail ola bilməyəcəklər. Necə ki, kənd təsərrüfatında mövcud olan problemlər kökündən həll olunmuyor. Kadr məsələsi, ondan sonra idarə edənlərin dediyim kimi yenilənməsi və peşəkarların hazırlanması və sahədə olan çox ciddi problemlər aradan qaldırılmasa, bu sahəni inkişaf etdirmək mümkün olmayacaq. İndiki şəraitdə, əgər bunlar yenə, yəni bu ildə pambıqçılığı ekstensiv yolla inkişaf etdirmək fikrinə düşsələr, bu olduqca ciddi problem yaradacaq. Artıq problem ortadadır. Azərbaycanda ət istehsalı ciddi şəkildə azalıb. Baxmayaraq ki, bunlar statistikanı yüksək göstərirlər. Yəni ona görə nail olublar ki, keçən il örüş sahələri azaldı və ot istehsalı azalıb, yem istehsalı azalıb, 149 min baş qoyun keçi kəsimə verilib, 20 min başa yaxın iri buynuzlu malqara kəsimə verilib. Bundan əlavə də ölkəyə 100 min baş kəsim üçün malqara idxal olunub. Yəni, mütəxəssislər bu rəqəmləri əldə edə bilər Dövlət Statistika Komitəsinin məlumat bazasından və bu rəqəmlər ondan xəbər verir ki, artıq heyvandarlıqda çox ciddi problemlər var və bu ilin birinci deməli ayında da bu problemlərin çox ciddi şəkil aldığı bir daha deməli statistik rəqəmlərlə təsdiq olunub. Vahid müəllim, 2018-ci il üçün bir qədər cəmiyyət üçün də qəlbə görsənən bir neçə nüans var ki, onlardan biri də kənd təsərrüfatı nümayəndələri, kəndçilər, dövlət nümayəndələrinə konkret olaraq rəqəmlərlə vədlər verirlər 2018-ci il üçün onların məhsuldarlığı ilə bağlı. Hökumət də bunu öz televiziyalarında, media qurumlarında bu barədə məlumatlar yayırlar. Sizcə hökumətin 2018-ci il üçün gözləntiləri, açıqladığı rəqəmlər real rəqəmlərlə uyğunlaşırmı? Ümumiyyətlə, nə dərəcədə bu deyilənlər həqiqətə uyğundur? Yoxsa əvvəlki digər başqa siyasəti kimi bunlar da hansısa bir ümid və yaxud da vaxt qazanmağı hesablanır? Bilirsiniz, çox təəssüflər olsun ki, hökumət uzun müddətdir ki, müstəqil ekspertlərin deyək ki, televiziya çıxışının qarşısını alıb. Mətbuatı qapadılıb. Yəni, bilirsiniz ki, Azadlıq qəzeti əvvəllər demək olar ki, əksər rayonlarda çatdırılırdı bizim abunəçilərə və qəzeti oxuyan oxuculara. İndi artıq bu qəzet uzun müddətdir, deməli, çıxmır və hökumət bunun çıxışının qarşısını alır. Həmçinin eləcə də digər mətbuat orqanlarında, yəni müstəqil ekspertlər bugün real vəziyyəti şərh edir, ancaq bu, deməli, geniş əhaliyə çatdırılmır. Bundan da istifadə edir hökumət məmurları. Manipulyasiya edirlər. Özü də bu il seçki ili olduğu üçün bunlar artıq demək olar ki, elə rəqəmlər uydururlar ki, onun reallıqla heç bir əlaqəsi yoxdur. Təsəvvür edin, indi bu sahəyə aid olmasa da. Deməli, Azərbaycan Respublikasının Milli Bankın rəhbəri deyir ki, Azərbaycanda 100 milyon iş yeri açılıb. Halbuki ölkə əhalisi 10 milyondur. Əmək qabiliyyətli insanların sayı isə cəmi 6 milyondur. Təsəvvür edin. Yəni, bunlar artıq elə rəqəmlər səsləndirirlər ki, onu normal insanlar hətta belə deməli, bu insanlara qeyri-ciddi yanaşır. Yəni, Kənd Təsərrüfatı Nazirliyində də bu yaxınlarda nazir bir açıqlama verib, deyir ki, dünya bazarında Azərbaycanın balına 15-20 faiz tələbat var. Ümumiyyətlə, bu anormallıqdır. Bal tələbatından bağlı hesablamalar aparmaq, nəinki dünya bazarında, heç daxili bazarda mümkün deyil. Bu, birincisi, balla bağlı norma qoyulmuyor, fiziyoloji norma qoyulmuyor. Hər ölkə özünün istehsalına uyğun, idxal etdiyi məhsula uyğun istehlak edir. İkincisi də, hətta Azərbaycanda bu hesablamanı təqribən aparmaq mümkün olsa da, dünyada bunu, dünya bazarında bu qədər tələbatın olduğunu demək və yaxud da hesablamanı aparmaq bu anormallıqdır. Yəni, bu hakimiyyət nümayəndələri artıq demək olar ki,
reallıqdan tamamilə uzaqlaşıblar. O qədər rəqəm uydurublar ki, o qədər yalan danışıblar ki, artıq dediklərinin də fərqində deyirlər. Yəni, bunlar verdikləri proqnozlar, ondan sonra sadaladıqları rəqəmlərin hamısı demək olar ki, reallıqla əlaqəli deyil, şişirdilmiş rəqəmlərdir. Mən düşünmürəm ki, onlar yəni dəqiq rəqəmləri deyə bilsinlər, ona görə ki, dəqiq rəqəmlər olduqca utandırıcıdır. Yəni, təsəvvür edin, Azərbaycan kimi torpaq iqlim şəraiti olan bir ölkədə Azərbaycan özünün ərzaq buğdasına olan tələbatını tam ithalın hesabına ödəyir. Yəni, neçə ildir artıq bu statistikanı biz izləyirik. Keçən ildə Azərbaycan özünün ərzaq buğdasına olan tələbatını tam ithalın hesabına ödədi. Bu ilin yanvar ayında, keçən ilin yanvar ayına nisbətən ithal 2 dəfə artıb. Təsəvvür edin, 2 dəfə artıb. Ət, süd ithalı ciddi şəkildə artıb. Biz artıq demək olar ki, ət deməli, tələbatını da əsas hissəsini artıq ithalın hesabına ödəyirik. Bu həm deməli, dondurulmuş ət ithalıdır, həm də kəsim üçün ölkəyə gətirilən mal qaradır. Yəni, bax, bu sahədə də ithaldan asılılıq get-gedə artır. Digər sahə, südlə bağlı, süd istehsalından bağlı. Ölkədə süd istehsalı bunlar dövlət proqramında nəzərdə tutmuşdur ki, 2 milyon 700 min tona çatdıracaqlar, hələ 2 milyon ton civarında dayanıb. Yəni, süd ithalımız da südlə bağlı tələbatımız da ithalın hesabına ödəyir. Bilirsiniz ki, kərə yağı ölkəyə ithal olunur, pendir ithal olunur. Kərə yağına olan tələbatın biz az bir hissəsini ödəyə bilirik. Yəni ölkədə tələbat 70 min ton olduğu halda 15-16 min ton istehsal olunur. Deməli digər məhsullarla, pendirlə bağlı tələbat 45 min ton olduğu halda, üzr istəyirəm, tələbat 250 min ton olduğu halda 45 min ton istehsal olunur. Yəni, eləcə də sadalama olar. Artıq bax, bu ildən deməli, bitki yağı istehsalı ciddi şəkildə azalıb, ona görə də ithal 2 dəfə artıb və əvvəllər nisbətən ixrac da olunurdu, o da kəskin şəkildə azalıb. Elə bir sahə yoxdur ki, Azərbaycan o istiqamətdə özünün tələbatını tam ödəyə bilsin. Hətta kartofla bağlı. Bax, indi siz yəqin gələndə fikir verdiniz. Deməli, bazarlarda, ondan sonra marketlərdə təklif olunan kartof Azərbaycan istehsal etdiyi kartof deyil. Ümumiyyətlə, demək olar ki, Azərbaycan istehsal etdiyi kartofu bazarlarda tapmaq mümkün deyil. Hamısı ithal olunan kartoflardır və o kartoflar əsasən texniki və yemlik sort kartoflardır. Həcmi böyük və elə xarici görünüşündən də görünür ki, o kartoflar ərzaq üçün nəzərdə tutulmuyor. Yəni, hansı sahəni bunlar deyə bilər ki, o sahədə nəyəsə nail olublar? Əksinə, get-gedə dediyim kimi istehsal azalır və həmin malların ithalı artır. Əsas reallıq budur. Onlar açsın gözlərini, baxsın. Gömrük Komitəsinin statistik məlumatlarına, Dövlət Statistika Komitəsinin məlumat bazasına və bunu müqayisə etsin. Çox asanlıqla deməli, üzə çıxarmaq olar ki, Azərbaycan ithaldan nə qədər asılıdır. Onu da deyim ki, deməli, Dövlət Gömrük Komitəsi keçən ilin, yəni 2017-ci ilin statistik göstəricilərini məlumat bazasından çıxarıb, 5 ay müddətində, yanvar-may ayına kimi çıxarıb. Bunu ona görə edib ki, bu il deməli, ərzaq mallarının ithalı, yeyinti məhsullarının ithalında çox ciddi artım var. Və müqayisə olunmaması üçün. Yaxşı ki, biz o məlumatları saxlamışıq və müqayisə edə bilirik. Yəni, dediyim odur ki, hökumət özü də bilir ki, vəziyyət çox pisdir bu sahədə və hökumət qarşısını ala biləcək gücdə deyil. Bugün hökumətdə, hakimiyyətdə işləyənlərin kiçikdən böyüyə qədər hər hansı birində o qabiliyyətin olduğunu mən görmürəm. Yəni, bu problemi dərindən biləcək, çıxış yollarını göstərə biləcək bir peşəkarın olduğunu mən görmürəm. Ona görə də bu sahədə hələ problemlər var və davam edəcək. Hökumət məmurları isə yalan məlumatlarla deməli, bu gərgin vəziyyəti pərdələməkdə davam edəcəklər.